biz qəlb evimizi viran qoymuşuq. Bunu etiraf eləməyə gəlmişik. Gəlmişik Allaha deyək ki, günahlar bizi taqətdən salıb. Ruhumuzu darıxdırır. Gəlmişik Allaha deyək ki, biz ruhumuzu bərbad eləmişik. Gəlmişik sən abad eləyəsən. Bu halla gedək Allahın qapısına bu gecə. Bu gecə Allah qəlblərə baxacaq. Hamımızın qəlbinə nəzər yetirəcək. Qəlblərimizə uyğun şəkildə bizlə davranacaq. İnsan qəlbi, yəni insan ruhu çox mühüm bir yerdir. Çox mühüm bir yaradılmışdır. Allahın yaratdıqlarının içində nə qədər aləmlər var, varlıqlar var. Sual olunsa ki, Allahın yaratdıqlarının ən üstünü, ən şərafətlisi, ən əzəmətlisi nədir? Tərəddüd eləmədən cavab veririk ki, Allah insan qəlbindən, ruhundan əzəmətli bir varlıq yaratmayıb. Allahın yanında insanın ruhundan dəyərli heç nə yoxdur. Ruh əzəmətli bir dünyadır, zəngin bir dünyadır. Yüzlərlə meyillərin, istəklərin ocağıdır, yuvasıdır. Ruh gərək təmizlənsin, taklaşsın. Ruh həssas bir yerdir. Hər hansı bir xeyir əməl ruhu təmizləyir, hər hansı bir günah ruha ləkə vurur, ruhu xarab eləyir, ruh gücdən düşür, zəifləyir günahlar nəticəsində. Heç bir şey haqqında haramullah sözü işlənməyib. Əl-qəlbu haramullah buyurur ki, qəlb, insan ruhu, insan qəlbi Allahın hərəmidir. Allah qəlbə yerləşir. Qəlb belə bir əzəmətli yerdir. Ruh çox uca aləmdən enib gəlib maddi aləmdə qərar tutub. Maddi aləmdə var olmaq ruhu ləkələyir. Ruhu qəfəsə salır. Gəlmişik ki, ruhumuzu bu gecə təmizləyək. Allah bütün ibadətləri bizə ona görə vacib buyurub ki, ibadət təmizləyici xüsusiyyətə malikdir. Ruh hər gün 5 dəfə namaz vasitəsilə təmizlənir. Ona görə namazı Allah vacib buyurub. Peyğəmbərimiz buyurur ki, bir bulaq evdə qaynasa, insan 5 dəfə girib o bulaqda çimsə, yuyunsa, heç çirk qalar bədənində, dedilər, xeyr. Buyurdu, namaz bir bulaq kimidir, insanın ruhunun bulağıdır. İnnəs səlatə tənha anil fəhşai vəl münkər. Namaz insanı pisliklərdən, çirkinliklərdən təmizləyir. Oruz insanı təmizləyir. Biz bir aydır oruz tuturuq ki, bəlkə bu küdurətli, çirklənmiş ruhumuz təmizlənə. Allahın rəhmətidir Ramazan ayının orucu. Ki, ildə bir dəfə gəlir, ruhumuzu yuyur, saflaşdırır, təmizləyir, çıxır gedir. Ruhumuzun çirkini, pasını tökür gedir. Mən bunu əvvəlində demişəm Ramazan ayının, bir daha təkrar edirəm. Alimlərdən biri deyir ki, əgər Ramazan ayı ildə bir dəfə olmasaydı, bizim dində qalmağımız, çoxumuz dində qala bilməzdi, imanda qala bilməzdi. Bu gəlir bizi təmizləyir ildə bir dəfə ki, biz imanda qala bilirik, yolumuzda davam edə bilirik. Ona görə Allah and içir Quranında və deyir, qəd əfləhə mən zəkkaha, təmizlənən nicat tapdı, ruhunu təmizləyən nicat tapdı və qəd xabə mən dəssaha, ruhu çirkləndirən həlak oldu. Həlak olmağın, nicat tapmağın bir meyarı var, insanın ruhunun təmizliyi. Xoş o kişilərin halına ki, təmiz aldıqları ruhu Allaha təmiz şəkildə təslim edə bilirlər, təqdim edə bilirlər. Bu, böyük kişilərin işidir. Hər kişinin bacarmadığı bir işdir. Qiyamətdə Quran buyurur ki, Yəvmə la yənfəu malun və la bənun. O gün mal da fayda verməz. Pulun, varın, dövlətin, sərvətin qiyamətdə dadua çatmaz. Yəvmə la yənfəu malun və la bənun. Oğul, uşaq qiyamətdə adama kömək eləməz. Oğul atadan qaçar, ata oğlundan qaçar, ana balasından qaçar. Heç nəyin o gün faydası yoxdur, illa mən ətəllah bi qəlbin səlim. O gün ancaq təmiz ruh əlindən tutacaq. Saf ruh, sağlam ruh,
temiz ruh insana nicat verecek. Bütün değerlendirmeler ilahi dərgahda ruh esasındadır. Ruhun vəziyyətine bakıp insana kıymet verirler. İnsanın ne geyimi, ne serveti, ne dərisinin rəngi, ne mənsub olduğu millet, hiçbir şey insanın değerlendirme vasitesi değil. Allah dərgahında ruhun vəziyyəti insanı üstün ya aşağı edə bilər. Bu gecə müqəddərat təyin olunur. Bu gecə hamımız həyəcanlıyıq. Nəyin həyəcanıdır bu? Həyəcan budur ki, bir il gələn iləcən, gələn il bu vaxta qədər, bu üç gecədə, bu gecə 23-cü və 21-ci və 23-cü gecə, bu üç gecədə bizim müqəddəratımız təyin olunur. Gələn ilə qədər, gələn il bu vaxta qədər başımıza gələn hadisələr. Düzdür, bu dərin elmi və fəlsəfi bir bəhsdir. Mən daxil olmaq istəmirəm. Sabit hissəsi var, dəyişkən hissəsi var insanın müqəddəratının. Sabit hissəsi qalır, dəyişkən hissəsi təyin olunur bu gecə, bu gecələrdə. Bu gecə bizim vəziyyətimizə uyğun Allah bizə yol müəyyən eləyir. Ruzilərimiz bu gecə bölünür. Mənəvi ruzilər, maddi ruzilər, hamısı bu gecə təyin olunur. Bu gecə şans verib Allah bizə ki, müqəddəratımızı dəyişək. Bilirsiniz nədir bu? Keçmişdə elədiyimiz əməllər bugünümüzə və gələcəyimizə təsir qoyur. Biz insanlar beləyik. Biz keçmişimizin əsiriyik. Elə bilməyin biz əməl elədik, keçdi, getdi. Yox, əməl bizə təsir qoyur. Bir əməl eləyirik, 100 dənə bəla gətirir bizə. Bir əməl eləyirik, 100 dənə hadisəyə təsir qoyur. Əməllər gələcəyimizə təsirlidir. Bu ilahi bir düzəndir. Əməl havaya getmir, əməl varlıq aləminə təsir qoyur, insanın gələcəyinə təsir qoyur. Allah bir dəfə şans verir ildə ki, o keçmişin əsarətindən insan azad olsun və gələcəyini yenidən qursun, təzədən qursun. O bu gecədir. İndi görün, bu nə qədər məsuliyyətli, əzəmətli bir gecədir. Biz həyəcanlıyıq, çünki mən özümü deyirəm, kim özünə qəbul eləsə, eləsin, eləməyən eləməsin. Amma bilin ki, mənim dediyimi hər adam özünə də aid eləsə, xeyir qazanıb bu gecə. Mən deyən ki, özüm öz ünvanıma deyirəm, biz deyəndə mən demək istəyirəm. Amma siz də bu bizə qoşulsaz, ancaq xeyir özədir. Mən deyirəm Allah'a ki, ilahi, biz ruhu bərbad eləyib, bərbad vəziyyətdə ruhla sənin qapıva gəlmişik. Bu gecə qiyamət gününə oxşayır. Qiyamət günü necə həyəcanlıyıq? Baxacaqlar bizim vəziyyətimizə, taleyimiz vəziyyətimizdən asılıdır. Amma qiyamətlə bu gecənin bir fərqi var. Qiyamətdə adam heç nə eləyə bilmir, artıq əməl dəftəri bağlanıb, nə oldu qaldı dünyada. Amma bu gecə, Qədir gecəsində biz dəyişə bilirik müqəddəratı. Dəyişə bilirik nə ilə? Halımızla. Allah'ın qapısına sidq ürəklə yönəlməklə. Allah bu gecə bu şansı bizə verib. Gəlib toplaşmışıq Allah çırağının ətrafında. Həssas vaxtı, ona görə biz ən müqəddəs şeylərə bu gecə Allah'a and verəcəyik. 10 dəfə deyirik bir kəyə Allah, Quran başımızın üzərində. Quran Allah'ın kitabı başımızın üzərində. Allah'a and veririk, Allah'ı özünü özünə and veririk. Peyğəmbərə, Əliyə, 14 məsuma yaradılmışın baş tacıdır bunlar. Bu insanlara and veririk. Quran başımızın üzərində, çünki çox həssas məqamdır. Ona görə ən mühüm duanı bu gecəyə salıblar. Bu gecə eləməliyik. Allah bu gecə özü bizi çağırıb. Görün, nə gözəl çağırıb bizi. Ya ibadiyəlləzina əsrəfu alə ənfusihim, la təqnətu min rəhmətillah, innəllaha yəğfiru zunubə cəmi'a. Ey mənim özünə zülm eləyən bəndələrim, məyus olmayın mənim rəhmətimdən. Bu, mehriban Allahın günahkarlara müraciətidir. Ey bəndələrim, ey mənim bəndələrim, siz mənimsiz, mən sizin Rəbbinizəm. Günah eləmişsiniz, mənim hakimiyyətimdən çıxmaq istəmişsiniz.
siz bəndəlikdən əl çəkmisiniz, amma mən elə Allaham, elə sizin Rəbbinizəm. Ya ibadiyəlləzinə əsrəfu alə ənfusihim. Ey günahla özünə zülm eləyən bəndələrim. La təqnətu min rəhmətillah. Ümitsiz olmayın Allahın rəhmətindən. İnnəllaha yəğfiru zunubə cəmiə. Sual yeri qoymayıb. Allah bütün günahları bağışlayar. Nə günah eləmisənsə, heç şübhə eləmə ki, Allah bütün günahları bağışlayar.